Millət vəkili, Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayeva parlamentin növbəti plenar iclasında çıxış edib və bir sıra vacib mövzulara toxunub. Deputat qadın həbsxanalarında şəhid və qazi ailələrinə mənsub sağlamlıq imkanları ağır olan qadınların əf məsələləri üzrə komissiya tərəfindən müraciətlərinə baxılmasını xahiş edib. Biz qadın həbsxanalarına baş çəkdik. Oradakı qadınların bir çoxu əslində qurbandır və onların müraciətini sizə çatdırmaq istəyirəm. Bu qadınlar cəzalarının çox hissəsini çəkib və xətalarını başa düşüblər. Aralarında şəhid və qazi ailələrinə mənsub olan sağlamlıq imkanları həddindən artıq ağır olan qadınlar var. O qadınlar prezidentimizin humanistliyinə və mərhəmətinə, dövlətimizin bu istiqamətdə gördüyü işlərə inanaraq müraciətlər göndəriblər. Biz də onların müraciətlərini buradan səsləndirərək dövlətimizdən, prezidentimizdən, prezident yanında əf məsələləri komissiyasından onların müraciətlərinə baxılmasını xahiş edirik deyə deputat vurğulayıb.